Cüdo üzrə milli komandamızın üzvü Hidayət Heydərov Fransanın paytaxtı Parisdə keçirilən yay olimpiya oyunlarının qalibi olub. 73 kilogram çəki dərəcəsində yer alan idmançı finalda Fransalı John Benjamin Qabanı üstələməklə olimpiyadanın qızıl medalını qazanıb. Qeyd edək ki, mübarizəyə 8-də 1 finaldan başlayan Hidayət bu mərhələdə İsrailli, 4-də 1 finalda Kanadalı, yarım finalda isə Kosovalı idmançını mübarizədən kənarlaşdırıb. Xatırladaq ki, bu Hidayət Heydərovun karyerasında ilk iştirak etdiyi olimpiyada olub.